siz xəbərlərə 100% təbii doğma çay, Azel çayın baş sponsorluğu ilə baxırsınız. Hoş gördük hər birinizi, dəyərli izləyicilər. İyun ayının 5-də saat 23:45-də Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının GöyTəpə sərhəd dəstəsinin Cəlləbəd rayonunun Sərhanlı kəndi yaxınlığındakı sərhəd zəstavasının xidmət ərazisində 5 nəfər naməlum şəxsin İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində dövlət sərhədini pozması sərhəd nəriyadə tərəfindən aşkar olunub. Sərhəd pozucularının silah və gecəgörmə cihazları ilə silahlanması, onlardan birinin üzərində içərisində narkotik vasitə olması ehtimal edilən bir ədəd çanta müşahidə edilib. Dövlət sərhəd xidmətinin mətbuat mərkəzindən verilən məlumata görə, sərhəd zəstavası silaha komandası üzrə qaldırılıb Xidməti ərazi qapadılıb. Sərhəd naryadı tərəfindən dayan əmrinin verilməsinə və haviya xəbərdarlıq atəşi açılmasına baxmayaraq, sərhəd pozcuları əmrə tabe olmayaraq silahlı müqavimət göstərib və avtomat silahdan atəş açaraq sərhədçilərin həyatına qəss diliyiblər. Sərhəd pozlularının təqibi zamanı sərhəd nəriyədi tərəfindən Azərbaycan Respublikasının Dövlət Sərhədi haqqında Azərbaycan Respublikası Qanununun tələblərinə uyğun olaraq silah tətbiq olunub. Sərhəd pozlularından biri hüquq mühafizə orqanlarının axtarışında olan Azərbaycan vətəndaşı 1992-ci il təvəllüdlü Məzahir Səhilov oğlu Qurbanov güllə yaralanıb. Ona ilkin yardım göstərilərək Zəlləbad rayon mərkəzi xəstəxanasına təhvil verilib. Lakin sərhəd pozusu da ölüp Digər sərhəd pozcuları ərazinin sıx meşəli, hava şəraitinin qaranlıq olmasından istifadə elərək geri İran ərazisinə qaçıblar. Əraziyə baxış zamanı sərhəd pozcularının qanunsuz yolla Azərbaycan Respublikası ərazisinə keçirdikləri bir ədəd çantada təxmini çəkisi 6895 qram narkotik vasitəyə bənzər maddələr və dərman preparatlarına aşkar olunaraq götürülüb. Bu barədə İran İslam Respublikası tərəfi dərhal məlumatlandırılıb. Hadisə ində Azərbaycan və İran sərhəd nümayəndələrinin görüşü keçirilib. Hazırda Dövlət Sərhəd Xidmətinin və Baş Prokurorluğun əməkdaşları tərəfindən hadisə ilə əlaqədar zəruri əməliyyat-istintaq hərəkətləri həyata keçirilir. Belə bir xəbər də var, Ermənistanın dövlət sərhədində insident, Müdafiə Nazirliyi məlumat yaydı. Ermənistanla sərhəddə nə baş verir axı? Azərbaycan ordusunun bölmələri tərəfindən atəş açılmayıb. Şəxsiyyətimiz arasında heç bir yaralanan yoxdur. Axaraz xəbər verir ki, bu barədə Ermənistan tərəfinin dövlət sərhədində baş vermiş insidentlə bağlı yaydığı məlumata cavab olaraq Azərbaycan Müdafiə Nazirliyi ilə bildiriblər. Əgər Ermənistan silahlı qüvvələrində hər hansı bir itki və ya yaralı varsa, bu yalnız öz aralarında baş verən insident nəticəsində ola bilər. Nazirlikdən belə deyirlər. Dəyərli izləyicilər, Ermənistanda həqiqətən küçə qanunları hökm sürür. Paşinyan İlavan Meri-ni şapalaqlayıb, deyə xəbərlər yayılmağa başladı. Ermənistan baş naziri vəzifəsini icra edən Nikol Paşinyan bazar günü İlavan Meri ayaq Marutyan ilə görüşü zamanı onun üzünə şişillə vurub. Bu barədə İravunk qəzeti yazıb. Ermənistan nəşrinin iddiasına görə, öz növbəsində Ayk Marutyan Paşinyan-a ədəbsiz sözlər deyib. İravon qəzeti öz mənbələrinə istinad elərək yazır. İravan meri və baş nazir əvəzi uzunmüddətli gərgin münasibətlərdədir. Bu dəfəki görüşlərinin məqsədi barışıq körpüsü tapmaq idi. Lakin bir anda etirazlar qızışıb. Hadisədən sonra Paşinyan Marutyana ən qısa müddətdə istəfazə üçün mühlet verib. Həqiqətən Rus hərbi kontingenti Ermənistandan çıxarılır. Ermənistanda Rusiyanın hərbi bazası olmayacaq başlıqlı xəbərlərə politoloq Elxan Şahinovlu cavab verib. O deyir ki, düzdür, Rusiyanın Ermənistana marağı həddindən artıq azalıb. Biz bunu müharibə dövründə də gördük. Şimal qonşumuz İravana gözlənilən dəstəyi vermədi. Laçin bu demək deyil ki, Moskva öz forpostundan əl çəkəcək. Rusiya təkcə Ermənistana deyil, başqa ölkələrdə də eyni siyasəti tətbiq edir. Hərbi bazalar saxlayır. Şimal qonşumuzun sözgedən qərar qəbul etməsi isə sadəcə zəiflik olar. Əksinə, Ermənistan Rusiyadan hərbi bazaların sayının artırılmasını xahiş eləyir. Doğrudur, düşmən öncədə indiki məqamda rus hərbi kontingentinin olması məntiqli deyil, çünki Kremlin qəssül və sakitlikdə maraqlıdır. Azərbaycanla Türkiyənin özünə dost bilir. Fəqət Moskvanın ənənəvi siyasəti hər kəsə məlumdur. Bu siyasət hərbi mexanizmlərə əsaslanır. Rusiyada təyyarə qəzası oldu, bütün sərnişinlər də öldü. Rusiyanın An-26 təyyarəsi ilə əlaqə qeytib. Ajans xəbər verir ki, bu məlumatı Rusiya Fövqəladə Hallar Nazirliyinin Kamçatka dairə üzrə baş idarəsi yayib. Təyyarənin Kamçatka yarımadası yaxınlığında yoxa çıxdığı bildirilib. Təyyarədə ümumilikdə 28 nəfərin olduğu vurulanıb. Həqiqətən arsaq bitir, İravan da Türkiyənin nəzarətinə keçirdisə bu belə də olacaq. Azərbaycan arxağın utilizasiyası strategiyasını çoxdan hazırlayıb və artıq bu proses sona da yaxınlaşır. İrvansa bu barədə danışıqların mövcudluğunu imitasiyə edir. Əslində arxaqla bağlı heç bir danışıq yoxdur. Bu mövzu çoxdan bağlıb. Vladimir Lepexinin sözlərinə görə İrvan Qarabağa görə Azərbaycanla müharibə aparmaq niyyətində deyil. Ermənistan faktiki olaraq qərb yönümlü siyasət yürüdür. Aydındır ki, bu səbəbdən Rusiya İrvana dəstək prosesinə qatılmayacaq. Nəticə ətibarıyla biz Ermənistanın arxaq ideyasında tamamilə imtina eləmək məcburiyyətində qalacağını görəcəyik. Hazırkı şəraitdə Ermənistanın regional inkişafı yalnız bir istiqamətə baş verə bilər. Bu ölkənin Türkiyənin proyektlərinə çevrilməsidir. Xəbərləri 100% təbii doğmaçay, Azərçay təqdim etdi.